Obyektivdə bu dəfə qazilərimizin reabilitasiyası necə həyata keçirilir, bu barədə danışacağıq. Amma əvvəlcə gəlin onu deyim ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində fəaliyyət göstərən Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin Bakı şəhərində 4-ü olmaqla 7-si regionlarda ümumilikdə 11 reabilitasiya mərkəzi və 1 protez, ortopedik istehsalat və reabilitasiya mərkəzi qazilərə reabilitasiya xidməti göstərir. Elə hazırda da həmin müəssisələrdən birində Bakı Reabilitasiya Mərkəzindəyik. Son illərdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən müasir reabilitasiya infrastrukturu yaradılıb ki, bu da qazilərin səmərəli, keyfiyyətli tibbi sosial reabilitasiya xidmətləri ilə əhatə olunması üçün çox mühüm amildir. 44 günlük vətən müharibəsindən sonra 2500-dən çox qazi nazirliyin həmin müəssisələrində həm sosial psixoloji, həm də fizioterapevtik müalicə yönümlü reabilitasiya xidmətləri ilə əhatə olunub. Hazırda olduğumuz Bakı Reabilitasiya Mərkəzində isə 20 müharibə əlili müalicə kurslarına cəlb olunub. Xüsusilə qeyd edək ki, haqqında danışdığımız bu mərkəz yalnız qazilərin müalicəsi üçün ixtisaslaşıb. Hasil Mehdiyevin 22 yaşı var. 20 gündür ki, bu mərkəzdə reabilitasiya dövrü keçir. İkinci Qarabağ müharibəsi iştirakçısı olan müsahibim Füzuli, Cəbrayıl və Kəlbəcərin işğaldan azad olunması uğrunda gedən döyüşlərdə iştirak edib. Müharibədə ağır yaralandığı üçün sağ ayağı dizdən yuxarı amputasiya olunub. Necə gedir müalicə? Yaxşıdır, şükür Allah, hər şey qaydasındadır. Yaxşı nəyə deyirik? Yaxşı, mən bura gələndə, yəni birinci zəfərdə gəlirəm. Birinci zəfər gəlməyimə baxmayaraq çox effektini görmüşəm müalicələrimin. Yəni məndə çox ağrılarım olurdu ayağımda. Bura gələndə 20 günün içində müalicəmdə çox 100-80%-nə belə irəliləyiş görürəm özümdə. Yaxşıyam. Ağrılarım çox olurdu. Bəli, bura gələndə çox ağır. Gündəlik iynələrlə ağır kəsdi, iynələrlə qalırdım. Fizioterapiyalardı, idmandı, masajdı, belə parafindi. Yəni cürbəcür prosedurlar keçirir. Yəni hər şeyin yaxşı təsirini görürəm, yaxşı dayanım. Hər gündə olur seanslar? Bəli, bəli, olur. Nərdə yaşayırsınız? Cəlilabadıram. Cəlilabad qayıdacaqsınız ora? Bəli, bəli. Ev növbəsinə yazılmışsınız? Ev hazırdır, tikilib, maşın verilib, bəli. Kimdən yaşayacaqsınız orada? Valideynlərimlə, atam, anam. Evli deyilsiniz? Yox, subaya. Sevdiyiniz qız da yoxdur? Yox. İmran Təbrizovun isə 52 yaşı var və o ikinci qrup müharibəlilidir. Birinci Ermənistan-Azərbaycan müharibəsi qazisi olan müsahibim deyir ki, bu reabilitasiya mərkəzinə davamlı olaraq gəlir. Mənim problemim, mənim bax yaralandığım əlimdir, alnımdır, ayaqlarımda varikoz var, damar genişlənmə, ondan sonra ürək damardır, ən çox da başımda ağrılarım var. Başımda çox ağrılarım var. Allah həkimlərə razı olsun. Həkimlərim başımda elə bil sistem birləşdirirlər, sistemlə yuyurlar. Ondan sonra dəva dərman qəbul edirəm. Ümumiyyətlə, buradan çıxandan sonra yaxşı oluram. Baş həkimin özü gəlir, otaqlara girir, nə lazımdır, nəyini çatmır. İsti su vaxtında, kondisioneri, televizoru, soyuducusu, dəva dərman, dəsmallar vaxtı-vaxtında dəyişilir. Devlətimizin bugün bizə bax, yaratdığı bu şəraitlə razıyam, min razıyam, şükürlər olsun. Ən çox da Sosial Müdafiə Nazirliyimizin vaxtında təqaüdümüzü alırıq, kimə palojnadır ev, mən məsəl üçün neçə il sürətdə idim, zamanı gəldi, verdilər. Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin Reabilitasiya və İstehsalatın Təşkili Departamentinin müdür müavini Zərifə Kamilova bizimlə söhbətində qeyd etdi ki, agentliyin tabeliyində 15 reabilitasiya müəssisəsi fəaliyyət göstərir. Həmin müəssisələr ümumi səbəbdən əlilliyi olan şəxslərlə yanaşı qazilərə də xidmət göstərir. Reabilitasiya xidmətləri deyəndə biz həm tibbi reabilitasiyanı, eyni zamanda sosial-psixoloji reabilitasiyanı da nəzərdə tuturuq. Tibbi reabilitasiya deməli, müalicə bədən tərbiyəsi, fizioterapiya, hidroterapiya, vannalar, masaj aiddir. Psixoloji reabilitasiyada isə psixodiagnostika, psixokorreksiya, əmək terapiyası, ergoterapiya kimi reabilitasiya üsulları aiddir. Sosial-psixoloji dəstək layihəsi haqqında biraz ətraflı danışmaq istəyirəm. Postmüharibə dövründə 2020-ci ilin dekabr ayından başlayaraq biz qazilərimizə, onların ailə üzvlərinə, şəhid ailələri üzvlərinə sosial-psixoloji dəstək layihəsi çərçivəsində psixoloji yardım göstərməyə başladıq və bu müddət ərzində 1450 nəfərdən çox adı çəkilən kateqoriyadan 12 mindən çox psixoloji dəstək sessiyası təşkil edilmişdir bu deməli kateqoriya üçün. Burada biz nəyə nail olmağa çalışırıq?
çalışırıq. Əlbəttə ki, ilk növbədə müharibə zamanı travma almış, psixoloji gərginlik keçirmiş, psixoloji travma almış qazilərin, onların ailə üzvlərinin, şəhid ailəsi üzvlərinin cəmiyyətə yenidən sosial inteqrasiyasını təşkil etmək üçün. Yəni, bu səbəbdən biz, məsəl üçün, qazilərimizə standart psixoloji dəstək sessiyalarına yanaşı, məsəl üçün, atlarla terapiya, ipoterapiya sessiyaları da təşkil edirik. Bu da bildiyiniz kimi beynəlxalq praktikada çox geniş istifadə olunan bir reabilitasiya üsuludur. Bu həm Amerikada, həm Avropada, həm Türkiyədə, MDB ölkələrində çox geniş istifadə olunur və elmi cəhətdən də təsdiqlənmişdir ki, ipoterapiya atlarla müalicə sessiyaları psixoloji cəhətdən çox yaxşı təsir göstərir və deməli, psixoloji gərginlik, sarsıntı keçirən vətəndaşlara, belə deyək, əlilli olan şəxslərin yenidən sosial cəhətdən stabilləşməsini, onların kommunikasiya bacarıqlarını, onların inteqrasiyasını yaxşılaşdırmaq məqsədi daşıyır ki, bunu da biz keçiririk. Reabilitasiya mərkəzlərində səmərəli fizioterapevtik müalicə üsulları vasitəsilə müasir metodika və texnologiyalardan geniş istifadə edilir. Müharibə əlillərinə keyfiyyətli bərpa müalicəsi xidmətləri göstərilir. Agentlik reabilitasiya xidmətlərinin effektiv və səmərəli təşkili üçün ixtisaslaşmış kadrların yetişdirilməsi, həmçinin reabilitasiyada tətbiq olunan müasir yanaşmalara dair məlumat və təcrübə mübadilələrinin həyata keçirilməsi məqsədi ilə digər ölkələrlə də əməkdaşlıq edir. Ötən il Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyi ilə Romatim şirkəti arasında əməkdaşlığa dair memorandumun imzalanması da sırf bu məqsədi daşıyır. Qeyd edim ki, bu əməkdaşlıq çərçivəsində artıq bir neçə nəfərdən ibarət həkim heyəti bu mərkəzlərdə qazilərimizin reabilitasiyası prosesinə cəlb olunub. Həkim, mən sizə mane olmaramsa bir neçə sual verə bilərəm mi? Təbii ki, buyurun. Hazırda hansı prosedur? Yəni bu nə üçündür? Bu hastamızın alt ekstremitesinde güçsüzlük olduğundan dolayı hani ilk başlarda ayağını gevşetmek ve ayaklarındaki kasılmaları azaltmak için uyguluyoruz bunları. Arkasından hastamızı yürümeye daha elverişli olsun diye kaslarını güçlendirmemiz lazım. Ne problemi? Problemimiz aldığı darbeye bağlı sinirsel iletim zayıflığına bağlı da hareket güçsüzlüğümüz var. Yani sinirlerimiz çalışmıyor çok fazla. Buna bağlı olarak da hani tedavimizi daha çok sinirlerini güçlendirmek, kaslarını güçlendirmek için uğraşıyoruz. Hastamız zaten cihazla yürüyebiliyor. Hani daha rahat, cihazsız yürütmeye için çabalıyoruz. Uygulamalarımız çoğu hani Türkiye'deki romatik hastanelerinin ve buradaki acentanın birlikte bir işbirliğiyle bu hastalarımıza daha elverişli çalışmalar, arkadaşlarımızı gelişmede daha iyi eğitim sağlamada desteklemek için buradayız. Ne zaman gelmiş? Biz bir ay oldu geleli buraya. Ne oldu geldiniz buraya? Türkiye'deki romatizm fizik tedavi hastane gruplarının fizyoterapistiyim ben orada. Oradaki çalışma planlamamızı burada da uygulayarak buradaki tedavi sistemini biraz daha üst seviyelere, hani Türkiye şartlarından da üst seviyelere taşıyarak hastalarımıza robotik tedaviler, fiziksel tedaviler, manuel tedavilerle destekleyip hastalarımızı daha hızlı tedavi yöntemleri oluşturarak iyileştirmeye çalışacağız. Buraya bundan 5. defa geldim. Buraya 5. ayda geldim. Yani gelip bir ay müalicə alıp gedirik. Kalan şeylerde ki evde bazı şəraitler var. Onlarla eğirik. Xeyri var mı reabilitasiyanın? Var. Əvvəlki günlərə baxanda şükür yaxşıdır. İndi əvvəlki günlər necə idi ki? Əvvəlki günlərim çox ağır idi. Yəni həqiqətən ağır günlər olub. 12 dəfə əməliyyat keçirmişəm. Onluq əməliyyatından da keçirmişik. Türkiyədə olmuşam onluq əməliyyatın. Yəni əvvəl bir otura bilmirdim. Yəni oturanda aşırdım sağa sola. Yəni dengəni saxlaya bilmirdim. Yəni belə şeylər var idi. İndi şükür Allah yaxşıdır. İndi sonra kasetlərim var idi. Onlar məsələn bura kimi bağlanırdı. Onları açmışıq burada. Xəyala xanımın da Leyla doktorlar köməkliyindən hamısı sağ olsunlar. Əllərinə gələnləri eləyirlər. Çox sağ olsunlar. Yəni artılamasını eləyirlər. 2020-ci ilin dekabr ayında müharibə əlillərinin yüksək texnologiyalı son nəsil protezlə təminat proqramına başlanılıb. Bu protezlər vasitəsilə qazilərimiz artıq əsassız, qoltuq ağaçları və kənar şəxsin də köməyi olmadan sərbəst addımlar ataraq cəmiyyətə inteqrasiya olunublar. İdrak Abuşov da yüksək texnologiyalı protezlə təmin olunan qazilərimizdən biridir. Onun da müalicəsi hazırda reabilitasiya mərkəzində davam edir. Hər 3 aydan bir gəlib müalicə alırıq. Yəni ayaq hal-hazırda məndə protez belə deyək,
yerində olsa da, ağrısa da, ağrımasa da hər 3 aydan bir dövlət tərəfindən çağırılır ki, gəlib müalicə almalıyıq. Yəni ki, adi günlərdə ki, problem olmasın deyə. Qayğıdır, ondan sonra yemək içməkdir, yataq şəraitidir, günlük tələbatdır, hamısı çox gözəl. Yəni bizə olan ən azından belə deyək, davranışlar da öz evimiz ki, qədər xoş. Az öncə fizioterapiya seansınız getdi, artıq yekunlaşdı. Fərq var mı, bu sizə nə kimi kömək olur? Çox. Adi halda olmadıqda, belə deyək, boşda qalanda, yəni adam hiss eləyir, hər hansısa bir. Amma buradan sonra adi ayaq kimi bunun tamlığına gəlib çıxır. Yəni ağrıları o qədər götürür. Bütün, bələ, müalicəsinin fərqi var, çox var. Protezlə təmin olunmuşsunuz? Bəli, lap sonuncu protezlərdir. Mən protezlə... Yüksək texnologiyalı protezlə? Bəli, bəli, bəli. Mən ondan belə deyək ki, bilənlər bilirlər. Yolsuzluq şəraitində 15 km yol getdim. Harca 6 saxada qədər, ova belə maraq üçün balığa gedib 6 saxada qədər ayaq üstə dura bilirəm. Birbaşa, yəni yorulmadan. Çətinliyi çəkmir sizi, artıq adaptasiya olmuşsunuz? Heç mənim protez taxdığı da həkim, yəni görən, bilənlər bilir də heç bir vaxtı onun üstünü, belə deyək də, bir örtüsünü bağlayanda heç kəs bilmir ki, hansı ayağın protez olduğunu, o qədər rahat, az qədər. Özüm isə elə vaxt olur ki, mən heç, belə deyək, çomaq götürməmişəm. Götürəndə çaşıram, bilmirəm, bu ayağımla axsayım, bu ayağımla axsamağım yoxdur deyə götürmürəm də, rahat da yeyirəm. Yüksək texnologiyalı protezlərin hərəkət imkanı olduqca genişdir. Qiyməti təxminən 400 min manata yaxın olan bu protezlər qazilərimizin aktiv həyata qayıdışını təmin edir. Həmçinin yüksək funksionallığı ilə seçilən bu protezlərlə idman yarışlarına da qatılmağa tam imkan var. Onların sosial inteqrasiyasına xidmət etmək, aktiv həyata adaptasiyalarına yardımcı olmaq məqsədi ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən futbol yarışları da təşkil olunur. Ümumilikdə post-müxaribə dövründə 1500 müxaribə əlilimiz reabilitasiya vasitələri ilə təmin olunub və bu reabilitasiya vasitələrinin sayı 20 mindən artıqdır. Daha dəqiq desək, 21800 reabilitasiya vasitəsi verilib. Burada əsalar, protez ayaqqabıları, mühərriklə arabalar, mexaniki arabaları qeyd etmək olar və ən önəmlisi isə burada protezləşmə istiqamətidir. Bildiyiniz kimi, Cənab Prezidentin tapşırığı ilə müxaribə əlillərinə məhz ən yüksək texnologiyalı son nəsil protezlər təmin olundu. Ümumiyyətlə, son illərdə Əmək Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Azərbaycanda çox müasir reabilitasiya infrastrukturu yaradılmışdır. Bu infrastruktur deyəndə biz həm yeni reabilitasiya müəssisələrinin yaradılması, həm mövcud reabilitasiya müəssisələrinin əsaslı təmiri, onların təchizatı, onların müasir avadanlıqla təmin olunması, kadr potensialının gücləndirilməsi, davamlı təlimlərin aparılmasını qeyd edə bilərik. Və bu davamlı təlimlər aparılmaqla yanaşı beynəlxalq təcrübənin gətirilməsini də qeyd etmək istərdik ki, Azərbaycanda bu reabilitasiya mərkəzlərində məhz beynəlxalq təcrübənin istifadəsi də çox önəmli bir məsələdir. Son müddət ərzində, post-müxaribə dövrü ərzində 2500-dən yuxarı müxaribə əlilimiz bizim reabilitasiya məsələlərimizdə reabilitasiya xidmətləri, müxtəlif növ reabilitasiya xidmətləri alıblar. Burada həm tibbi reabilitasiya, həm psixososial reabilitasiya, həm əmək peşə reabilitasiyasını biz qeyd edə bilərik. Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin İdarə Heyətinin sədri Anar Bayramovun da bildirdiyi kimi, qazilərimizə həm də peşə əmək reabilitasiyası xidməti göstərilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Sosial Xidmətlər Agentliyinin əlilliyi olan şəxslərin peşə əmək reabilitasiyası mərkəzi qazilərimizə müxtəlif peşələr üzrə kurslar təqdim edir. 3 aydan 6 aya dək müddətə nəzərdə tutulmuş kurslarda onlar kompüter istifadəçisi, bədii oyma, aşpaz və xalçaçılıq üzrə peşə bacarıqlarına yiyələnirlər. İlgün Mədətov da oymaçılıq kursunu uğurla başa vurmaq üzrədir. 5 aydır ki, peşə kursuna cəlb olunan müsahibim 2-ci Qarabağ müharibəsində döyüşən həmçinin bu zaman ağır yaralanan qazilərimizdən biridir. 3-cü qrup müharibə əlili olan İlgün peşə kurslarında iştirak etmək üçün Qazax rayonundan gəlib. Buraya gələndə oyma bilmirdim nədir. Oymadan ümumiyyətcə anlayışım yox idi. Gəldim, seçdim, oyma xoşuma gəldi. İlk öncə Şuşa məscidini düzəltmişəm. Şuşa məscidi xoşuma gəldi, onu düzəltdim.
kərpişləri vurmağı düzeltdim. Hədəflərim də odur ki, inşallah yəqin ki, bu oyma üzrə bir dənə iş verərlər. İş yeri açaram, bu oyma üzrə işləyərəm. Səlim Babayev isə 44 günlük vətən müharibəsinin hər günündə iştirak edib. Müharibə zamanı bir neçə dəfə yaralanan müsahibin buna rəğmən hospitala getməyərək sona dək vuruşub. Vətən uğrunda ağır yaralandığı üçün ona əlillik təyin olunub. Səlim də müharibə əlili olmasına baxmayaraq, digərləri kimi aktiv həyata qatılmaq üçün səy göstərir və buna görə də peşə əmək reabilitasiyası kurslarına yazılıb. Mən bir belə deyim, döyüş yolaşım vardı, o burada olub, o iştirak edib. Axıstaxana idi, qazidir. O dedi ki, bəs belə belə, dedim, mən də elə təhər olmaq istəyərəm. Sevinirəm, gəldim, quşlara baxdım, həm məlumələrə, həm nə deyim, bizəyə. Yəni, bizə olan münasibətə, qayğıya xoşuma gəldi. Düşündüm, elə qərar verdim ki, elə mən də, yəni, ala bilərəm, mən də. Neçə vaxtdır buradasınız? Artıq 2 aydır. 2 aydır. 2 ayda hansı ilə ilə iş yaradır edə bilirsiniz? Çox yəni, proqramlar keçmişik. İndi EXER-də olmalıyıq, səhətin əmrəmsə. EXER proqramındayıq. Yəni, bilgilərimiz var isə üstəlgir və təkrarlayır. Həm də buranın sertifikatını alırıq. Daha da yəni, yaxşı olur biz üçün. Burada yəni, tək bununla biz məşğul deyilik. Bunun sertifikatını alsaq da, başqa işlərlə məşğuluq, yəni mən özüm başqa işlərlə məşğulam, həm uşaqlar da, yəni boş vaxtlarımızı, yəni başımızı sakitləşdirmək üçün, həm başqa fəaliyyətlər, başqa sənətlər, başqa peşələr öyrənmək üçün eləyirik. Yəni ki, buradakı başqa kurslara da gedirsiniz? Başqa kurslara gedirəm, toxuculuğa gedirəm. Onu da deyim ki, kursları uğurla başa vuran şəxslərə sonda peşə şəhadətnamələri veriləcək və məşğulluqları təmin ediləcək. 7-8-ə yaxın artıq abadçıdır, şəxsən mənim tələbələrimdən söhbət gedir, abadçıdır. Plus da ki, sərgilərə çox çıxırlar, artıq neçəsi ucə elə bizim öz nazirimiz tərəfindən işə düzəlib. Bu yaxınlarda növbəti bir tələbəmizi artıq ucə Baskalda işə düzəltdik. Yəni, demək olar ki, burada çox tələbələrimiz öz yerlərini tapırlar. İşte. Sadəcə burada, necə deyim, işləyəndə bir həvəs lazımdır. Daim bu işi işləmək ki, əl yatmasın. Ən çətini bizdədir. Biz, məsələn, noldan götürürük uşaqları, heç nə bacarmayan, onu ağaçlayır, kompüter istəyirəm, sonra deyir, başqa bir sənət istəyirəm. Axırda həftə ərzində öz yerini tapır. Bir həftə, 2 həftə öz yerini tapır. O çətinliyinə biz bunları öyrədirik. Əsasən, biz burada uşaqlara ofis proqramlarını öyrədirik. Yəni, gəlirlər Word, Excel, yəni kompüterin ilk başlanğıcını öyrədirik biz uşaqlarımıza. Həm sosiallaşırlar burada. Həm özlərinə dost qazanırlar, həm də peşə öyrənirlər. Yəni, sırf bizim peşə ilə yanaşır da, həm də başqa peşələri də yönləndiririk, başqa peşələri də öyrənirlər. Müharibədən sonraki dövrdə bilirsiniz ki, insanlar nəinki maddi cəhətdən, mənəvi cəhətdən, eyni zamanda sağlamlığı ilə bağlı böyük əziyyət çəkirlər. Qazilərimizin təbii ki, mən düşünürəm, son zamanlarda onlara qarşı dövlətin artırdığı qayğı və diqqət göz önündədir. Yəni, bunu siz də bilirsiniz. Əlbəttə ki, bu reabilitasiya mərkəzləri onların sırf həm sosial-psixoloji problemlərinin həlli üçün, eyni zamanda onların sağlamlığına müsbət təsir göstərəcək bir reabilitasiya mərkəzidir. Eyni zamanda onların hansısa peşəyə yönləndirilməsi ilə də bağlı reabilitasiya mərkəzləri bilirsiniz ki, fəaliyyət göstərir. Amma gərək insan sağlam olsun ki, sağlam bədəndə sağlam ruh olsun, onun gələcəyə inamı artsın və gələcək işlərini, necə deyərlər, qaydasına salmaq üçün mütləq sağlamlıq vacibdir. Və bu sağlamlıq mərkəzlərində olan qazilərimiz həm psixoloji olaraq, həm fizioloji olaraq, eyni zamanda onların ümumilikdə götürsək, belə sosial cəhətdən həyat və şəraitlərinin yaxşılaşdırılması üçün onlara dəstək olmağa çalışılır. Bu istiqamətdə Əmək və Ailənin Sosial Müdafiəsi Nazirliyində fəaliyyət göstərən bu mərkəzlərin həqiqətən də, belə deyək ki, çox işləri təqdirə layiqdir. Hətta cənab
Prezident də, Ali Başkomandanımız da öz çıxışlarında da həmişə bunu xüsusilə vurğulayır ki, qazilərimizə qarşı onların sağlamlığının keşiyində dayanmaq üçün diqqəti artırmaq mütləq lazımdır. Bir məlumatı da diqqətinizə çatdırım ki, mərkəzə qəbul olunan qazilərimizin bir qisminin Türkiyənin Antalya şəhərində əlilliyi olan şəxslər üçün təşkil olunan peşə yaradıcılıq dərnəklərində təcrübə kursu keçmələri də təmin olunacaq. Mənim deyəcəklərim bunlardan ibarət idi. Sağ olun.